İdman sağlamlığın rəhmidir. Odur ki, günə idmanla başlayaq. Bəhrisiz 45 kilo ağırlayan əməkdar artist Abbas Bağırı buna necə nail oldu? Məşhur qarmon ifaçısı Ənvər Sadıqova formada saxlayan vasitə. Həmişə cavan və gözəl olan aktrisa Suğra Bağırzadənin gözəllik sirri. Və illərdir sənətdən uzaq düşən məşhur aktrisanın həyat drama. Bugün ondan sonra da. Bəli, sabahınız bir daha xeyir olsun, əziz tamaşaçılar. Bu dəqiqə Vüsal Ramizoğlu'nun rəhbərliyi ilə Victoria Ensemble'ın yəni, o mükəmməl bir melodiyasını dinlədiniz. Amma indi daha bir, yəni mən vəd etmişdim ki, yəni bizim yəni musiqili daha bir qonağımız bu da əlbəttə ki, xalq artisti Ənvər Sadıqovdur. Gəlin, Ənvər Sadıqov. Sabah-sabah bizim keyfimizdir. Yəni, türklərin belə bir ifadəsi və qulağımızın pası silinsin. O pas bir mükəmməl tərzdə silinəcək. Və gəlin bərabər dinləyək Ənvərdən. Daha bir. Thank you.
Təşəkkür edirəm Ənvər, təşəkkür edirəm və bildiyim qədər bu Aygün Səmədzadənin dağlı rəqsidir, deyilmi, deyilmi? Yəni, bak, görürsün, bizim də xəbərimiz olur hərdən nələrdən. Mən təşəkkür edirəm. Yəni, əllərin var olsun. O, heç vaxt o qarmon sənin o çiyinlərindən əskiy olmasın inşallah. Və əziz tamaşaçılar, mən sizə bir şey söyləyim. Dünən artıq hər bir kəsə, belə dünənin artıq verilişimiz başladı və dünən hər bir kəs gördü. Yəni, doğrudan da böyük bir həyəcan var idi. Ay Abbas, dünən bura elə bir, belə deyək də, Azərbaycan musiqi aləminin şəxsiyyəti gəlmişdi burada. Doğrudan da o bir şəxsiyyətdir. Mən bir şey deyə bilərəm ki, yəni hamınızdan çox olmaz. Düzdür, sən öz sevgimi ona başqaca bildirmişsən. Amma mənim sevgim ona illərdir, yəni ürəyimdən. Mən hələ, sən onda yox idin də. Mən hələ o vaxtdan onu dövlət televiziyasından onu mən seyredirim və deyirəm, görürsən zaman gələcəyimi mən bu adamı heç olmaz bir dəfə heç olmaz əlini tuta biləcəyim. Amma dünən mükəmməl bir tərzdə bura Azərbaycan və Dağıstan Respublikalarının xalq artisti, şöhrət ordenli, dünya sülh səfiri xanım İlhamə burada idi. Bir dənə burada aura var idi. Burada bir dənə pozitiv bir əhval var idi. Abbas, yəni İlhamə xanım... Olardı da, yəni o böyük sənətkardır, böyük insandır. O, mən çox sevirəm onun həm o xanım xatınlığını, həm onun sənətini, həm onun ümumiyyətlə yaratdığı bütün əsərləri. İlhamə xanım... Çox böyük insandır. Nə oxuyursa əsərə hitə çevrilirdi. Bu adam yəni artıq yəni variantı yoxdur artıq. Çünki o sənətkardır da. Yəni onunla çalışan nəhəng bəstəkarlar olub ki, məhz İlhamə xanım üçün yazıb o əsərləri. Məsəl üçün, elə əsərlər var ki, ondan başqa o indir kimi heç kim ifa edə bilməyib onu. Yəni bir və ifa etməyib, bir və ifa edə bilməyib. Yəni, çünki İlhamə xanım ifa edəndən onun elə imzasını elə qoyur ki, o mahnıda bu İlhamə xanımın məxsusdur. Və deyərdim ki, Abbas, bir az belə deyək də, adətən müğənilər səhər-səhər canlı oxumağa çox meyilli olmurlar bir sıraları. Amma İlhamə xanım burada səhər-səhər canlı elə bir, burada bir triumf etdi ki, mən kövrəldim, yaxşı kamera göstərmədi. Yəni, mən çox kövrəldim. Studiyada onun şahidi oldum, o axır üç mahnıları yeni aranjmanda etdi onu. Və İlhamə xanım ümumiyyətlə, heç xəbəri yox idi aranjman, hansı üslubda olub və necədir. Sadəcə olaraq mahnını bilir ki, bu mahnı qaşqabağın yerləkdə görür, nə eləmişəm. Bir dəfə qulaq astı və keçdi mikrofonun arxasına bir dəfəyə, inanırsınız, bir dəfəyə. O insan girib oxudu, biz hamımız belə qaldı. Dedim, yox, burada təcrübələnməli bir şey yoxdur. İkinci dəfə ehtiyac yoxdur. Bu İlhamə xanım belədir, yəni belə də olmalıydı. Həmin o mahnında, heç mən sizə deyim, o düzəlişlərə ümumiyyətlə ehtiyacı olmadı. Çünki İlhamə xanım elə oxudu ki, və orada bir-iki dənə də yeni belə xırdalıqlar elədi, belə sinkobalı xırdalıqlar elədi. İlhamə xanım dedim, mən sözüm yoxdur. Bu dəqiqə seyr edir biz İlhamə xanım. İlhamə xanım, salamlayırıq, ürəkdən salamlayırıq, dəyərli sənətkarımızı. Yəni İlhamə xanım seyr edir bu dəqiqə bizi. Və elə buna görə də kiçik bir xatırlatma olacaq. Dünən doğrudan ilk verilişimiz, ilk efir idi. Yəni bir... Belə deyək də, verilişin açılışı, onun gibi açılışda İlhamə xanımın xeyir duası vacib idi hər birimiz üçün. Mənim üçün və mən demək istəmirəm, ondan sonra verilişin komandası üçün və hər birimiz üçün xeyir duasını gəldi burada və dedi ki, Yusif, sənin işlən avanda olacaq inşallah. Yəni, bu yüzdən də gəlin bir xatırlatmaya, bir nəzər salaq. Dünən nələr oldu bizim efirimizdə? Gəlin bərabər izləyək. İlsən necə darıxmışam, İlsən necə darıxmışam, İlsən necə darıxmışam. Sən nə qədər bizləri, tamaşaçıları, səni sevənləri gözlətdin, özlətdin. Azca. Bugün nə gözəl bir gündə həyatım. Sənin veriliş və xeyir duanı mən verirəm. Yarama məlhəm istəsən, səndən imdad diləsən, neylərsən mənə görəm, neylərsən. Xanım İlhamənin mübarək əllərindən 21-ci əsrin gülüş kraliçası Fatma xanıma təqdim olunacaq. Biz təbrik edirik sizi. Fatma xanım. Fatma xanım bu taca çox layiqdir.
abası da Ənvəri də öpüb bağrıma basıram. Çox sağ olun. Fikrət Əmirov əsərlərinin yeni versiyasını hazırlayıblar. Bəli, dünən verilişimizin sonunda mükəmməl bir orada bir tort kəsmə mərasimi İlhamə xanım mübarək əlləri ilə etdi və Ləzzət Şirniyyat evinə dərin təşəkkürümü bildirmək istəyirəm. Telefon nömrələrini xatırlatmaq istəyirəm. 050-537-1107. Həqiqətən də ürəyiniz əriş, gözəl, dadlı, ləzzətli yəni tortlar yemək istəsəniz, dadmaq istəsəniz mütləq Ləzzət Şirniyyat evinə təşrif buyurun və Edelweiss-ə təşəkkür etmək istəyirəm. Çünki oradan bizi gözəl çiçək dəstələri ilə bizi yəni hardasa təmin etdilər bizə, öz o gözəl çiçək dəstələrini bizə buyurdular və hazırda isə vaxtı gəlib. Gəlib gəlsin də. Gəlin bir Abbas bir dənə qəşəng bir mahnı özü repertuar hansı mahnı lirika gəlir. Deməli, bəli, gəlir, bu bəstəsi mənə aiddir. Lyubimaya maya adlanır mahnı. Bütün sevənlərə həsr etmək istəyirəm mahnını. За собой закроешь эту дверь, засветит солнце здесь, и птицы запоют, когда меня рука твоя коснется в этот миг. Я спою тебе, любимая моя, бесценная моя, ты сказка для меня. Ведь я люблю тебя, любимая моя, ты только лишь моя, любимая моя. Ты ангел неземной, люблю я всей душой. Тебя со мною нет, ни мил, ни белый свет. Забыть я не могу улыбку и слова. Лишь только ты одна нужна, эта песня для тебя. Для меня, ведь я люблю тебя, любимая моя, ты только лишь моя, любимая. Abbas, təşəkkür edirəm. Təşəkkür edirəm. Yəni bu hardasa belə o lirik notlara insan özünü yəni hardasa yükləyəndə o elə şeylər baş verir. Lirik sevgi notları.
o yaxşı şeydir ümumiyyətlə insan sevgili bəli. Yaşayırsa, gələcəkdə də o insanı yəni yaxşılığa aparır çıxarır, xeyirliyə aparır çıxarır. Fəkilə bu sevgi yəni həm özəl həyatda, həm yaradıcılıqda, yəni hamısı bir yerdə olmalıdır da, mütləq bu vacibdir. Əziz tamaşaçılar, bu dəqiqə Abbasın özünün bəstələdiyi bir mahnı eşitdik. Любимая. Astuz yox, niyə любимая ждёт меня у окна. Sən də tamam başqa cəhdin, başqa özəl bir tərzdədir. Bəli, hazırda isə yəni belə deyək də sizə. Yəni bizim ümumiyyətlə bu gün burada mövzumuz idmanla əlaqəlidir və Ceyhun Nağərə biz bura dəvət etməmişik. Çünki Ceyhundan yəqin ki bir sıra məsləhətlərimiz olacaq. Bir sıra bizə faydalı məsləhətlər verəcək və ümid edirəm ki Ceyhun yəni hər bir insan üçün idman faydalı əsas Yəni, ən önəmlidirsə, amma bu idmana düzgün münasibət hər birimiz üçün vacibdir. Yəni, bir gün idmanla məşğul olmaq, sabah üçün etməmək və ən sonda, yəni belə deyil, əgər Abbas əgər çox əzmkar olmasaydı, bəlkə də bugünkü bu ölçüləri olmazdı Abbasda. Yəni, Abbasın müzakirəsini birazdan biz yenə edəcək. Biz yenə də sən əməlli başlı müzakirə edib səni tənqid atəşində yox. Sadəcə, əksinə bu yaxşıdır. Mən alqışlayıram bunu. Məsəl üçün, Suğra xanımdır. Yəqin ki, illər boyu, yəni belə deyək də, o formada qalmağın sirri, yəni düzgün qidalanma, yəni idman belə də, belə, əlli-əlliyə, Ceyhun qədər olmaz. Xeyr, mən də idman eləyirəm həmişə. Çünki hələ bilirsiniz, uşaq yaşlarından bilirsiniz ki, Bakı Pionerlər Sarayında olmuşam. Bəli. Orada həm xor dərnəyində, həm də xoreografiya dərnəyində məşğul olmuşam. Yəni, uşaqlıqdan mən hərəkətə öyrənmişdim. Sonra isə əlbəttə böyüdükcə aerobik ilə məşğul olmuşam. Aerobik ilə? Bəli, mütləq bütün xanımlar kimi. Yox, siz əyinizdəki paltar müsaadə vermirdi. Gerek olduğunuzda bir imkan verməndi. Masterclass gerek göstərəyirdi. Yox, əlbəttə yox. Onun elə özünü masterclassı bizə göstərməyinə görə çox sağ olsun. Çox minnətdarıq sizə də, Ayla xanım adam. Həm də ki, bilirsiniz, İdman doğrudan da sağlamlıq deməkdir. Bax, mən indi məsələn bilirdim ki, mən bura verilişə gəlirəm. İdman Ona edin, görə gəlmişsiniz. Də İdman mütləq, edin, mütləq. Əgər bilirəmsə, məsələn, mən harasa tezdən getməliyəm. Deməli, daha yaxşı mən yuxuma haram qalıb, gətirib, yəni bir saat tez oyanım, idman eləyim. Nəinki deyim ki, qoy, ay, yox, bir saat tez, biraz çox yatım, idman eləmiyim. Çünki mən əgər gün başlayanda idman eləmirəmsə, sonra bütün gün ərzində vicdan əzabı çəkirəm ki, necə oldu ki, mən bu idman eləmədim? Yəni, gün ortada sonra yatmaq olar, o birisi gün biraz axşam tez yatmaq olar. Amma idman mütləq lazımdır. Çünki idman sağlamlıq üçün ən öndə gedən bir şeydir. Ona görə mütləq idmanla məşğul olmaq lazımdır. Əziz tamaşaçılar, reklam fasiləsindən sonra bizim idman mövzumuz davam edəcək və daha qarışdı hansı cəhətlər sizi gözləyir bu barədə az sonra. İdman sağlamlığın rəhmidir. Odur ki, günə idmanla başlayaq. Bəhrisiz 45 kilo ağırlayan əməkdar artist Abbas Bağırı buna necə nail oldu? Məşhur qarmol ifaçısı Ənvər Sadıqova formada saxlayan vasitə. Həmişə cavan və gözəl olan aktrisa Suğra Bağırzadənin gözəllik sirri. Və illərdir sənətdən uzaq düşən məşhur aktrisanın həyat drama. Bugün ondan sonra da. Təşəkkür edirəm Viktor ansamblına, təşəkkür edirəm uşaqlar sizə və indi isə əziz tamaşaçılar, bəli, amma bu dəqiqə mənim yəni, sualım olacaq Ceyhundan. Ceyhun, mənim məsələ bu yerdədir ki,
Burada yaş həddinə baxsaq, biraz yekəxanlıq, yaşda hamısından böyük mənəm. Amma belə bir insanlarda belə bir fikir yaranır ki, insan yaşa dolandan sonra idmanla məşğul olmur. Hələ bəlli deyil ki, sən mənim kimi 50 yaşına çatandan sonra idmanla məşğul olacaqsın, yoxsa yox. Bu yüzden de hala saklı. Benim atamın 58 yaşı var. Şimdi o papadı da. Biz siz necə idmanla məşğul olur, siz necə idman edir. Allah haqqı məndən cavan görsənir. Laf yaxşı. İndi görürük, Allah mənə ömrü qismət eləsin. Allah can sağlığı versin. Mən indi görəcəyəm, görün bəs. Yəni, mən onda bildim ki, idman üçün yaş heç bir hədd görmür. Aha, belə. Mənim də elə əsas elə bir söhbətimin, can sözümün canı odur ki, İnsan üçün çox vacibdir yaşa dolandan sonra. Yəni, mənim kimi yox ha, ümumiyyətlə, yaşlı insanlar üçün... O deyirlər, mən ümumiyyətlə səbirləşirəm. 25 yaşından sonra insan inkişaf eləmir. İnsan istəsə 90 yaşına kimi özünü elə inkişaf elətdirər ki, adam tanıram, Ceyhun da bəlkə görər, sosial şəbəkələrdə şəkil gördüm, 70 yaşında insan... Yo, amma bilinir. Mən fikir verirəm. Amma ki, nə qədər bilinsə də, amma bilinmə az şəkildir. Əsas bir qoca kişidir. Yəni, nə qədər yəni, yaş şey olsa da, yəni, hiss olunur ki, yəni, konkret bu adam məşğul olubdur idmanla. Yəni, əvvəlki şey... Amma ki, istərsə məhz düzü dəri qırışır filan. Dəridə istərsə məhz fərq olmalı, çünki yaşla bağlı, yəni, qocalıq elə bir şeydir ki, onun qarşısı almaq mümkün deyil. Amma yəni görünüş zətən yəni deyək ki konkret idmançı yəni tipi var idi həmin insanda. Bir də icazə verin elə yeri gəlmişkən mən öz müəllimimi də salamlayım. Mansur Şərifovu salamlayım. Mən artıq 4 ildir mənim bu əziyyətlərimi çəkən insandır. Mənim ümumiyyətlə hər gün olmasa da bir gündən bir yəni mənim qrafikimə düşən o idman vaxtımda mənə ayırdığı o vaxta görə mən ona təşəkkürümü bildirirəm. Çox sağ olsun. Və mənim dostum Kamili də salamlayıram Zeynalın ürəkdən. Çünki onunla da mənim çoxlu bu idmanla bağlı söhbətlərim olub, məsləhətlərim olub. Ceyhun da burada da, Ceyhun da mənim dostumdur. Onunla da bir neçə veriliş bundan öncə görüşəndə müəyyən məsləhətlər almışdım. Yəni, profesionallarla, ümumiyyətlə, profesional idmanla məşğul olan insanlarla mən ünsiyyətdə olanda özüm üçün faydalı bir məsləhətlər alıram və onu böyük məmniyyətlə özümdə sınayıram. Xeyri də olur. Abasba, yəni, sən Belə, hələ o Abbas olanda, belə deyil, biraz məsləl üçün, məsləli pistə gəlsə, o trenajı olanda gedən səndə kompleks, mən şəxsən bir mən trenajı olanda getsə, məndə kompleks yaranar ki, var idi. Var idi. Həm fiziki, həm də ki, belə də camaat kənarda Abbasa baxayın. Yox, çünki ətrafda görürsün ki, məsəl üçün, bəzən görürsün, bir 7-8-10 onçı məşq eləyir orada. Mən də belə özümü öldürürəm, həlak eləyirəm özümü ki, mən də idman eləyim. Sonra gəlib güz gözümə baxan deyirdim, yox, hələ tezdir, güzüyə baxma. Qoy, biraz zaman keçsin, biraz daha. Amma indi, məsəl üçün, indi mən heç nədən çəkinmirəm, nə geyimdən, nə ümumiyyətli görünüşdən. Çünki o istədiyim formaya gəlib düşmüşəm deyə, inanmırdım mən ümumiyyətlə. Yəni, inanırdım, biz nəyə? Müəyyən dərəcədə, məsəl üçün, arıqlayaram, amma idman görünüşü, məsəl üçün, idmançının o görünüşü, məsəl üçün, o əzəllərdir, belə, onları gözləmirdim. Yəni, inanmırdım ki, yəni, o köklüyüdən sonra mən o görünüşə qayıda bilərəm. Yəni, o ola bilər məndə. Yəni, mən inanmırdım. İndi, məsəl üçün, onu özümdə görəndən sonra mən inandım nəyə ki, yəni, insan bacarıqlı olandan sonra, iradəli olandan sonra öz gücünü özündə gizlətməyəndən sonra o hər şeyə nail ola bilər. Çünki insan özünə inananda, özünə güvənəndə və düzgün məsləhətləri alandan sonra və onları hamısı qayda qanunda yerinə yetirəndən sonra insan yekə əzələli də ola bilər, nə bilim, boyu da uzana bilər, nə bilim, istədiyi vaxtı arıqlayıb, istədiyi vaxtı kökələ də bilər. Məsəl üçün, mənim müəllimim o suşka deyilən bir vaxt var da, məsəl üçün, an var, yayda və massa gətirmə. Görürəm ki, məsəl üçün, bu arıqladı, amma heç bir əzəli itmədi. Müəyyən dərəcədə düzdə azalır. Sonra o kökəlmə istəyəndə görürəm ki, böyüyür. Çox. Yox, böyüyür, amma, yəni yeməklə, böyüyür, amma o əzəli, o görünüş qalmaq şərti ilə. Çox maraqlı bir şeydir. Yəni, bu profesionallar bu daha yaxşı bilir. Mən hələ o mərhələyə gəlib çatmamışam. İndi istəyim var o mərhələyə gəlib çatmamışam. Əlbəttə ki, mən indi hal-hazırda 16-cı gündə o suşka deyilən, quruma deyilən bir etap deyə, quruma.
Mən indi bilmirəm o nə qədər gedəcək. İndi o müəllim mənə nə vaxt stop desə, o quruma yenə arıqlama demək yaxşı, deyil. Yaxşı, sən məqsədin nədir? Arıqlama deyil. Məsəl üçün o dərinin altında olan yağlar mənə lazımsız yağları özümdən azad etmək. Yo, məqsədin nədir burada sən? Məqsədim idmançı olmaq. Bəli. İdmançı müğənni. İdmançı müğənni. Yox, müğənni idmançı. Daha doğrusu. Nədir? Əsas hansıda əvvəldə gəlir. Sənə uğurlar arzu edirəm və mən buradan bir şey söyləyim, əziz tamaşaçılar. Bugün həm də eyni zamanda böyük sənətkarımız Şövkət xanım Ələkbərovandır, doğum günüdür. O elə bir sənətkardır ki, onun söylədiyi mahnılar, yəni onu qəlbimizdə yaşayır. Və mən hər zaman Abbas bilirsən nə deyirəm, ümumiyyətlə, o müğənni dünyasını, misal üçün, Allah eləməsin, Allah qulaqlara qurğuşun. Sən haçansa, indi hamımız dünyanı tuturmayacaq, haçansa sən də hamımız öləcəyik də. Və sən dünyavı dəyişdiniz, əgər sənin mahnını səslənirsə, deməli sən bu dünyada yaşayırsan. Yəni bu belədir, bu hamıya aiddir. Əgər sən dünyanı dəyişəndən sonra sənin haqqında danış, sənin etdiyin o hər hansı işin əgər hardasa yenə gündəndir, deməli yaşayırsan. Bu hər bir kəsə aiddir. Və bu cür böyük bir sənətkarın illərdir dünyasını dəyişib, amma o hər zaman qəlbimizdədir, hər zaman ürəyimizdədir Şövkət xanımın o duhası, onun o qəmli mahnıları, elə şən mahnıları da sevə-sevə mən öz adıma deyirəm, Dövlət televiziyasında seyredərdi hər zaman Şövkət xanımı. Və bu gün də sevə-sevə onun əziz xatirəsini yad edirik. Və niyə görə də bu gün elə Abbasdan elə, bəlkə bir Abbas Şövkət xanımın repertuarını... Bir dəfə maşında çox əsəvi idim və başım elə ağrıyırdı. Başım elə ağrıyırdı. Mahnı heç nə oxumurdu yan avtomobilimdə. Birdən elə belə yandırdım, yəni adətdə mən musiqi qulağı asıram və təsadüfən hansı radio dalğada Dərələr mahnısı səslənirdi. O mahnı səsləndə o ifanı eşidəndən sonra mən tamamilə o 2 dəqiqə öncə olan o əsəblərim, o başı ağrım elə yadımdan çıxdı və kökləndim başladım Şövkət xanımın oxuduğu mahnını özüm zümzümə eləməyə. Yəni o insan mənəvi həmi insanı sakitləşdirir, həmi qidalandırır, yəni onun oxuduğu əsərlər, onun oxuduğu şedevr əsərlər. Yəni elə mahnısı yoxdur ki, ümumiyyətlə mən onu bilməyim. Yəni o mahnıların hamısı dillər əzbərdir. Hamısını özdə elə ifa edib ki, başqa-başqa heç bir mahnısı da bir-birinə bənzəmir. Heç bir. Yəni onun mən o şəbi-şəbi hicran tökər qan, tökər qan çeşmi giryanım, o yadar xəlqi əfxanım. Çox yəni sevdiyim əsərlərdən biridir və Şövkət xanımdan bir dənə mümkündür mü? Nəsən? Onun repertuarı. Çünki onun repertuarı o qədər zəngindir Şövkət xanımın ki, bu dəqiqə musiqiçilərimizdən Victoria ansamblı nəsə bir gəlin bir Şövkət xanım əziz xatirəsinə. Yerə yüzünü budaldı yar, ax niyə gəlmədi, harda qaldı? Yenə göyüsünü bulud aldı yar, ax niyə gəlmədi, harda qaldı? Gözümü yolda qoyub bir yubanan yar, nə yedim? Gözümü yolda qoyub bir yubanan yar. Başını atırsam alışam Gülüm harda kaldım Kaş karadı Gözümü yolda koyup bir yubanan yar Ne yedim? Gözümü yolda koyup bir yubanan yar Gözümü yolda koyup bir yubanan yar Ne yedim? Gözümü yolda koyup bir yubanan yar Yar gəlir görüşə, gözün aydın yar Sürüşə, sürüşə, gözün aydın Yar gəlir görüşə, gözün aydın yar Sürüşə, sürüşə, gözün aydın İslanıb üstü başı yaz yağışından Yarımı tökülür bir can alan naz baxışından Düşürəm yağışa Hey
başımı atıra balışa, atıra balışa. Gülüm hoş gelmişsen, bizimkisen. Ay ötür il donanır yar, gözelim sen gözelin. Ay ötür il donanır yar, gözelim sen. Gözümü yolda koyup bir yubanan yar ne yedin? Gözümü yolda koyup bir yubanan yar. Bravo, bravo Enver. Tabii Enver burada hardası eşliği edirdi sana. O azacık da olsa ama Abbas mükemmel idi. Ve Şevket Hanım'la ruhu şad oldu bugün hardasa. Her zaman kalbimizde de bu verilişte de onun aziz hatırasını andım. Yusuf, farklı ifadeydi bugün. Çok maraqlıydı. Çok maraqlıydı. Biz neçə ildir bir yerdeyik? Belki 16 il olar da, maşallah olsun. İstedim biraz. Maraqlıydı. Başka bu havada ifadeydi. Yani, çok maraqlıydı. Biraz benzetme elədim. O Şöket Hanım'ın elə bir orada xırdalıqlar eləyir. Çok şirin, ümumiyyətlə, yani çok güzel ifaları var. Yani düzdür, benzetmək olmaz, mümkün deyil. Ama istedim bir balaca, yani o özü oxuduğu o tərzdə mahnını oxuyum. Çok halal olsun. Həm də verilişin də abu havası maralıdır burada. Elbette, doğrudan da, yani demək lazımdır. Sizin kimi insanlarla, gözəl Suğra Hanım'la bir yerdə. Yani, əlbət ki. Yəni, gəlin belə eləyək də, əziz tamaşaçılar. Abbasın bir şəkli var. Yəni, belə də, belə deyək də, şəkli var Abbasın. Yəni, şəkli var Abbasın. Həmin şəkil çox böyük bir ajitaja səbəb olur da insanlarda ki, Abbas o vaxt, Abbas indi. Və o şəkilə baxanda açıqdan deyim ki, heç bəyənmirəm sən. Yox, şəkildə fiziki olaraq, fiziksel, türklərdə fiziksel olaraq heç bəyənmirəm səni, doğrudan da. Və bu da açıq... Özümü bəyənmirəm, indi baxıram o şəkillərə ki, ay Allah, yəni, yəni mümkündür belə şey, yəni doğrudan ola bilərmiş belə şey. Və biz hazırda Abbasın o şəkli və sonra da o şəkildəki o günü və indi ki, bu günü... Və yani yaxşı sözün yaxşı dilimizdə də bu bir ifadədir də Abbasda. Və onu və hazırdakı durumunu bərabər seyredək. Burada elə mən arıqam. Burada elə mən, burada biraz bu. Yox, burada burada bax belə Ceyhun, burada Abbas susacaq. Abbas susur burada. Abbas susur. Özlü bir şəkil paylaşmışdı əvvəl sonra. Orada daha kökdü. Yəni burada hardasa 100-105 bəbə. Abbas deməli mən şəkli bir də istəyirəm. Şəkli bir də lütfən. Aha. Deməli Abbasın bu belə deyək də bu bel nahiyəsindəki o yağların əriməsi üçün nə qədər vaxt lazım oldu, lazımdır Ceyhun? Ki bu yani, o bel nahiyəsindəki o yağ. Bu iki şəklin fərqində yoxsa ümumiyyətlə əvvəl 105 yox, o şəkildəki elə ümumiyyətlə o bel nahiyəsindəki yağlar. Hardasa 3 ay. 3 ay, 3 aya o yağlar əriyə bilər. 4 aya yəni nəticəyə nail olmaq olar. Abbas doğrudan da yəni burada yəni telefonla danışırsan amma əvvəlki forması yəni bundan daha kökdür. Yəni soldakı şəkildə A biz elə abrılı şəkli vermişik şəkildə. Burada mən hardasa bir 15 mən də obrlu şəkil gözləyirdim. 15-20 kilo mən burada az artıq arılanmış. Orda mən 100 civarı var. Hə 100-105 kilo varam. Amma Abbas əvvəldə 125 olsun. 125. Abbas amma o biri şəkildə artıq sən yəni təzə şəkildir bəli. O təzə şəkildir. Hardasa mən sizə deyim 3 ayın 4 ayın şəkildir. Yəni artıq zamanı yəni çox az bir zaman bundan öncə çəkilir. Yəni Ceyhun deyir ki 3-4 ay, 3-4 ay mümkün ola bilər əgər insan doğrudan da müəllim dediyi ilə riayət edir. Bəli, mən konkret bayaqlarında verilmiş əvvəldə dedik ki, yəni məsələn həmin insan alkoqol istifadə edirsə o artıq 4 ay olur 5 ay və siqaretin istifadə edirsə olur 6 ay, fast food yeyir. Hələ yəni uzanır. Yəni mən başlanğıcdan konkret yəni düzgün dieta, düzgün yuxu onlarla 3-4 ay yəni təxmini deyirəm yəni. Yo, Abbasın dişlərinə görə Abbas siqaretə yox deyib, hə? Yox, yox. Yo, siqaretə yox. Ümumiyyətlə alkoqol içkidir. Yox, mən siqaret alkoqoldur. Ümumiyyətlə buna həmişə yox demək lazımdır və ümumiyyətlə şeylər zəhərlərdir ki, hansı o fast foodlardır, onlara yox. Onlar ümumiyyətlə amma bütün dünya bunu yeyir də nəyə? Mən hər hansı Avropa ölkəsinə gəlsən, fast foodun qarşısında növbədir. Yəni belə. Yox, onu da yeyənlər var. Yəni düzgün qidalananlar da var. Yəni biz məsələn çoxları deyirlər ki, Amerika əhalisi kökdür. Bəli. Amma məsələn biz yarışlara məsələn əsas bizim idman elədik ki,
vətən Amerika olduğunu, ya dünya çempionatı nəsə Amerikada olur. Yəni oradakı insanlar mən görəndə, yəni hamısı kök deyillər. Sadəcə olaraq məsələn bir hansısa bir kanal onunla bağlı veriliş hazırlayanda o kök insanlarla bağlı əsas hazırlayır. Yəni biz də insanlar xəbərlərdə blokunda və ya başqa bir verilişdə görəndə həmin insanları görürük. Amma yəni o hardasa bir 10-15% təşkil etsə bu insanların 70-80% düzgün qidalanırlar yəni. Necə ki Azərbaycanda olduğu kimi, yəni Avropa ilə Amerika da. Burada sadəcə fast food o restoranları çoxdur. Mən Vaşinqtonda olanda mən piyada yeriyən insanlar daha çox gördüm. Taksilər çoxdur, həddindən artıq çoxdur, amma içi boşdur. Qalstuklu insanlar əllərində balaca belə kruasan yeyə işə gedirlər, yeriyə. Yəni o işə çatana kimi parkinqlərin görürük məsələn Avropada. Ok. Yəni maşın parkinqindən çox velosiped parkinqi var. O kruasandan Abbas ümumiyyətlə imtina edir. Ona görə yadımda qalıb belə. Reklam fasiləsindən sonra bərabərimiz davam edəcək. Gözünüz bizdə olsun. İllərdir dəyişməyən, həmişə cavan olan sevilən aktrisa Suğra Bağırzadənin gözəllik məsləhətləri. Onun daim cavan qalmasının sirri birazdan ondan sonra da. Bir dəyər vaxtınız xeyir olsun, sabahınız xeyir olsun, əziz bizi seyredən tamaşaçılar. Durdun, əhvalımız yaxşı və bu əhvalın yaxşı olması üçün inanın ən vacib, ən önəmli vasitə idmanla məşğul olmaqdır. Nağa yadıma gəlmə uşaq idim, Oktay Zülfüqarov manısı, kim sevirsə idmanı, 1, 2, 3, 4, Polatdan olar canı. Və burada Polatdan canı olan Məlikə Ceyhundir, düzdə abası elə hamımızın Polatdan beləcək, amma ki Məlikə Ceyhunun canı lap Polatdandır, deyilmi? Deyilmi Ceyhun? Yəni belə deyək ki, yəni yanımda sənət nümayəndələri oturub. Bəli. Onlara nisbətən yəni mən idman zalında daha çox. Nisbətən belə götürsək. Daha çox vaxt keçirdim. Bax, əsas məsələ bundan ibarətdir ki, yəni bizim yəni hardasa mənim biraz bunu başqa bir tərəfdən yanaşmaq istəyir bu mövzuya. 50 yaşdan sonra mən bayaq söylədim, amma Abbas dedi ki, yox, mənim papamın 58 yaşı var, maşallah. Yəni idmanla məşğul. Anamda da 50. İnsanlar yaşlı olandan sonra idmandan uzaqlaşır. Abbas bir squat hərəkəti var, bir saniyə. Onu 50 kiloqramdan eləyə bilər. Yəni bu az nəticə deyil, yəni normalda qız xanımlar üçün belə deyək, yəni hətta deyim ki 20-25 yaşında xanımlar üçün məşqə gələnlər üçün 50 kilo yəni böyük nəticədir. Mən məşq elədiyim yerdə deməli bir xanım gəlir ora. Mən inanıram ki o xanımın 60-dan çox yaşı var. Həmin o dediyiniz idman hərəkətini elə eləyir ki mən vallahi bir yarım saat dayanıb belə baxıram ki halal olsun. Çünki insan özü istəsə özünü yəni həm mənəvi cavan saxlaya bilər, hər görünüş əlbəttə cəhətdən yəni cavan saxlaya bilər. Məsələn Suğra xanım kimi. Maşallah. Bilirsiniz, qadınlar daha çox idmanla məşğul olmalıdırlar. Çünki sən özün əksini güzgüdə gözəl görmək istəyirsənsə, deməli nəsə eləməlisən də göydən düşmür axı bu. Jennifer Lopez'ın 46 yaşı var. Bəli. O sutkanın 8 saatını yəni idman zalından çıxmır. Yəni doğrudan da özlərində çalışır ki, mükəmməl qalsın. Ona görə də milyonlarla pul qazanır. Əlbəttə. Yəni konsertinə də gəlirlər insanlar, həm oxumağa, həm də ona baxmağa. Bir də hərdən deyirsən ki, yox, bu gün heç nə eləməyəcəm, amma sonra doğrudan da vicdan əzabı çəkirsən. Çünki əgər güzgüyə baxanda istəyirsən ki, hamının xoşuna gələsən, özünə hörmət eləyəsən, deməli nəsə eləmək lazımdır. Bu o demək deyil ki, sən bu gün səhər idman elədin, sonra gün orta nə oldu, ya da ki axşam bir məclisə gedəndə otur, ye. Öz-özünə insan hörmət eləməlidir. Bilməlidir ki, bugünkü hərəkəti sabah nə ilə nəticələnəcək. Bu ümumiyyətlə, əsasdır. Azərbaycanda belə bir deyim var bizlərdə. Dəli şeytan deyir ki, bir dəli şeytan deyir ki, Abbasa de ki, yo. Onu keçən dəfə. Keçən dəfə bir dənə aparıcı. Deməli, verilişdə idi. Mən təkrarlanmaq istəmirəm, onda fikrimi geri istəyirəm. Yox, deyim də. Yəni, verilişdə idi. Aparıcı bir səhvən bir sual verdi. Yox, mən səhvən demədim. Yox, mən sizə demirəm, sizə şamil eləm. Siz indi desəz də yenə problem yoxdur, mən idmançı adamım. İndi baxın. Qulaq asın. Deməli, dedi ki, neçə dənəjim eləyə bilərsiniz, məsəl üçün? Deyirəm ki, mənlə mərz gəlirsinizsə, aparıcı edirəm. Deyirəm, eləyərəm. Siz eləyin deyirəm. Neçə dənə eləsəz, ondan 10 dənə artıq mən eləyəcəm. Ha. Ha, bu elədi, nə bilim. 22 dənə elədi. 22 dənə elədi. Mən sonra 35-36 dənə daha 35-36 hətta lap axırıncı 3-4 dənəni 3 barmağımda elədim. Yəni ən çətin. Sən yəni onu da.
Yani ona göre derim ki. Ənvər, sənə təklif eləməyəcəm. Elə baxdı, yani, mühəmmalı baxdı ki, sən nədən açsan o. Yəni, müəllim yaxşı şahidin deyir. Şahidim yanımdadır. Çünki bir yerdə bir verilişdəydi. Orada mən o bacarığımı nümayiş edirəm. Yox, sən bunu etmirsən, sən artıq mən bunu sənə indi təklif eləməyə niyyətim yox. Gələn verilişlərin birində. İnşallah. Onda idman kəsimi giyərsən. Kanat filan filan. Laf yaxşı. Ənvər, sən melodiya eşitmək istəyirsən. Yəni mən yoxa. Bu dəqiqə nə qədər? Mən əlbəttə və əlbəttə bu dəqiqə seyredən insanlar nəsə bir belə bir fərqli bir şey eşitmək istəyirik. Çünki Ənvərin o barmaqları ki, akordiona dəydi və salam orada istər-istəməz ab-hava dəyişir, istər-istəməz aparır Ənvərin öz dünyasına və həmin dünyada, həmin ifa olanda istər-istəməz Ənvərin o gözləri yumulur. Mən bilirəm ki, Ənvəri artıq məsəl verir, imtihan üçün sən onun barmağını kəs, bilməz. İndi kəsəcəyik onun barmağını, eyni məsəl üçün o barmaqları ilə orada. Bravo. Bravo Ənvər. Bravo. Mən Suğra xanım, sizin ümumiyyətlə belə deyək də mən yaş danışmaq istəmirəm, çünki qadın hər zaman, əgər qadın baxımlıdırsa, o hər zaman cavandır. Əgər o qadın baxımsızsa, İlhamə xanım da hər zaman belə deyir. Qadın hər zaman baxımlı olmalıdır. Qadın baxımlıdırsa, hər cavandır. Əgər baxımlı deyilsə, artıq yəni onun üzünün cizgiləri dəyişir və bayaqsa nağır demək ki, Jennifer Lopez doğrudan da baxımlı bir qadındır.
Biz Azərbaycanda da Azərbaycan qadınları mən demirəm, yəni Jennifer Lopez-dən əski idi. Əksinə ondan da daha artıqdılar. Bizdə şərq gözəlliyi var. Təbii ki, təbii ki. Və Suğra xanımın özünün, yəni gənc qalmağın əsas sirləri. Burada xüsusi bir dietalar varmı? Burada xüsusi nə hansısa bir nələrəsə riayət etməkmi vacibdir? Və ondan başqa da sizin bir sıra əl işlərinizdən bayaqdan biz yəni ekranlarınızda görürsünüz tamaşaçılar. Bir sıra Suğra xanımın özəl deyərdim əl işləri. Mən belə şeyləri çox sevirəm. Mənim evimdə də mənim saçın mən yadıma gəlmir Fransadan gətirmişəm Saint-Tropez-də orada belə də balıq qulaqlar və kiçik dənizin qırağında kiçik belə rakuşkalar nə deyirlər onlara? Yəni onlardan çınqıllardan özəl palmalar, fillər, nələr düzəldir, çatılır. Çox özəl çox bahalı oldu əl işləri onlar. Mən belə şeyləri çox bəyənirəm. Bunlardan bir ikisini evə aparsaydım yaxşı olardı. Amma çox orijinaldır, çox gözəldirlər Suğra xanım. Bəlkə bunlardan bizə danışasınız. Bilirsiniz, bu əsərlər canlı güllərdən yaranır. Özdə ki, bu işlərin dünyada analığı yoxdur. Aha. Çünki mənə Ümumdünya Floristlər Şurası belə bir sertifikat verib ki, floristika industriyasında yeni professional səmt yaratdığına görə. Mən 2003-cü ildən bu şuranın üzvüyəm və bu əsərlərimlə demək olar ki, dünyanın yarısından çoxunu gəzmişəm. Yəni, uzaq Yeni Zelandiyada, Yaponiyada, Avropanın bir çox ölkələrində, Malaziyada, Singapurda, yəni çox yerdə olmuşam bu əsərlərimlə və samit olanda onlar mənə həmişə çox xahiş edirlər ki, mən iştirak edim, çünki analoq olmayan işlərdir və bütün dünyada artıq bunlar haqqında məlumat olur. Mən çox şadam ki, yəni belə bir sertifikatla məhz Azərbaycana qayıtmışam və bu bizim vətənimizdə belə bir yeni sertifikat vardı. Suğra xanım, bax, onları necə deyirlər, düzmək, nə qədər hövsələsə, şəxsən məndə hövsələ çatmaz buna. Yox. Heç kəsə çatmaz. Çox böyük hövsələ. Çatarsan da hövsələ belə bir şeyləmək, yəni təmkin lazım, hövsələ, zərgər dəqiqliyi ilə hər şeyi o yəni panonun üzərinə düzmək, yapışdırmaq. Mən sadəcə olaraq Suğra xanım bu işlərini gördüm və o professionalizm və bu işə qarşı olan sevgini gördüm və öz o rəssamlığımdan dedim birə sakit. Səndə bu da, səndə rəssamlıq da var səndə. Mənim sərgilərim də olub, şəkillərimin sərgisi də olub. Yəni, bir müəyyən vaxt, bəli. Sən necə hər tərəfli inkişaf eləmişsən? Bəli, sənətlərdən biri rəssamlıq. Səni kəşf elədim mən bir daha. Çünki Suğra xanım yəqin ki, mən təsdiqləyər bu sözümü. Rəssamlıq həm mənəvi istirahətdir, həm ümumiyyətlə insan bütün problemlərdən azad edir özünü və tam sərbəst şəkildə başlayır mənəvi o qida ala o sənətdən, o gözəllikdən və öz o bütün o hiss elədiyin gözəllikləri o xolsda yəqin ki əks etdirir. Ümumiyyətlə bu güllər Tanrının bizə təmannasız olaraq verdiyi ən gözəl hədiyyədir mənə elə gəlir. Bir də ki Yaponlar deyir ki hansı insan öz həyatını güllə bağlayıbsa, o xoşbəxt insandır. Məndən soruşanda ki, niyə qocalmırsan? Mən həmişə gülərəkdən deyirəm ki, əvvəlcə vaxtım yoxdur, vaxtım olan kimi yəqin ki, qocalacağım. Çünki işim çoxdur, yəni həm filmlərdə çəkilirəm, indiki serialda çəkilməyə başlamışam. Bəli, Xəzər kanalında Həyat sənə qəribəsən filmində baş rollardan birində çəkilirəm. Sonra Kənan Müsayevin Zaman adlı qatar filmində çəkilib qutarmışam yayda. Sonra Avropalı gəlin filmində Fransız xanımını oynayırdım rolunu. Yəni Avropalı o qədər gəlin, iş... o bir zamanlar o İranın çəkdiyi filmdir. Xeyr, bizim Azərbaycanlı oğlan çünki o vaxt yadınıza gəlirsə bəlkə 60-cı 70-ci illərdə əvvəl Hüseyni Tormuzam mən. Yəni yadınıza gəlir o vaxt o film indiki... çox populyardır. Abbas baxmayıb o filmə. Ona görə həyat həm maraqlıdır, həm də ki, biraz əlbəttə ki, çətindir. Bax, bu əsərlərə qayıtdıqda bunlar həcmindən asılı olmayaraq ən azı 2 il vaxt gedir bir əsərə. Bir əsərə 2 il vaxt gedir. Ona görə də mən birdən 15-20 əsər üzərində işləyirəm.
təsəvvür eləyin ki, canlı güllər artıq keramika halına gəlir. Hı hı. 2 ilin ərzində. Sonra isə mən onları rənglə işləyirəm ki, Tanrının onlara verdiyi gözəlliyi onlara qaytarım. Bilirsiniz, güllər doğrudan da canlıdırlar. Amerika deməli alimləri təcrübədən keçiriblər ki, güllər insanları hiss eləyir. Əgər evə gül sevməyən bir insan gəlirsə, fikir vermək lazımdır ki, güllərdə bir xışıltı əmələ gəlir. Onlar hiss eləyirlər. Ya da ki, məsələn, mənim evimdə dibçək gülləri çoxdur. Mən buna görə anama çox minnətdaram. Qoy onun ruhu şad olsun. O mənə gülləri sevməyi öyrətdi. İlk növbədə mənim uşaqlıq arzum idi ki, güllər xarab olmasın. Anamın gülləri, dibçək gülləri məhz xarab olmasın. Ona görə uşaqlıqdan arzum o idi ki, mən bu güllərə ikinci həyat verim. Sonra mən Neft Kimya İnstitutuna daxil oldum, mühəndis texnoloq qutardım, diplomunu aldım və mənim əsl sənətim yüksək molekullu birləşmələr üzrə kimyəvi birləşmələr idi. Biraz əlaqəsi var mı bunlarla? Bəli, çünki mən məhz onlarla məhlulları hazırlamağı öyrəndikdən sonra artıq bu arzuma nail oldum. Burada həm kimya var, həm mühəndislik var, həm rəssamlıq var, həm insanın ruhu var. Ruhu var, bəli. Siz, bax, Sura xanım, dediniz ki, evdə çoxlu miqdarda dibçək, yəni güllər saxlayırsınız. O güllərin o gecə vaxtı o havaya müəyyən bir qazların ifrazatı ilə əlaqəsi onları yoxdur mu? Onları əlbəttə bilmək lazımdır. Çünki bir sıra dibçək güllərini evdə saxlamaq düzgün deyil. Onları balkonda filan yerdə, yəni onlar otaqda qalarsa, hamısına, insan yəni tənəffüs sisteminə mənfi təsirini göstərir. Ümumiyyətlə, insan yaşayanda hər bir şey ilə maraqlanmalı, onun dərinə getməlidir. Gülü də elə-belə saxlamaq olmaz. Bax, Ceyhun desin, idman da elə-belə eləmək olmaz. Yəni, hər şeyi dərindən öyrənmək lazımdır. Onda nəyəsə nail olursan. Əziz tamaşaçılar, söhbətimiz mükəmməl gedir. Sura xanımın çox maraqlı söhbətlərini dinləmək üçün bizdən ayrılmayın. Az sonra bərabərimiz davam edəcək. Dövrünün məşhur sənətkarı, saysız-hesabsız rollar oynayan aktrisa illər sonra. Məşhur aktrisanı sənətdən ayrı salan səbəblər ilk dəfə ondan sonra da. Dövrünün məşhur sənətkarı, saysız-hesabsız rollar oynayan aktrisa illər sonra. Məşhur aktrisanı sənətdən ayrı salan səbəblər ilk dəfə ondan sonra da. Gördüyünüz bu sujet haqqında az sonra sizə məlumat verəcəyəm. Çünki bu sujetdə və bu sujetin deyərdim, belə deyərdim, əsas qəhrəmanı da buradadır, ürəkdədir. Və tək mənim yox. Hələ Azərbaycan filmin o vaxtlar çəkdiyi o filmləri sevə-sevə seyretmişik ta bugünə kimi. Və bu barədə az sonra məlumat verəcəyim. Və əlimdə bir diplom var. Bu diplom əlbət ki, yəni mənə yox. Bu diplom Sura xanıma təqdim olunan bir diplomdur ki, Sura xanım bu Türk Dünyası Araşdırmaları Uluslararası İlimlər Akademisi fəxri doktor diplomudur bu. Özəl olaraq sizə verilib. Mən doğrudan adam sevinir. Yəni kim olursa olsun Azərbaycanın adı və Azərbaycan adı hardasa yaxşı, yəni bizim hər hansı bir yəni ya iş adamımız olsun, ya elm adamı, ya incəsənət, ya ictimai xadim, hardasa Azərbaycan adını göylərə qaldırırsa, mən həmin adama yalnız alqış və sevgi bəxş edirəm. Çox sağ olun. Sura xanım, mən təşəkkür edirəm. Yəni, bu cür gözəl bir, yəni bu diploma layiq görülmüşsünüz. Bu da oradan da təqdirə layiq bir haldır. Çox təqdirə layiqdir. Çox sağ olun. Mən ümid edirəm ki, bu diplomlardan sizə çox olsun. Amin. Və siz də elə beləcə verilişimizə gələndə bu diplomlarla gələsiniz. Və sizin əl işlərinizi çox bəyəndim. Çünki belə şeylərə mənim çox böyük sevgim var. Və bir mənim otağımda demək olar ki, divarlar bax belə, yəni bu cür şəkillərlə, bu cür panolarla və bu cür əl işlərlə doludur. Və Avropaya gedirəm, inanın, yəni aeroportda baxırsan, yəni bir dənə nəsib əndravadi bir, yəni mən Əlcəzairdən əndravi bir budaq gətirmişdim. Üstündə çox orijinal vardı. Onların o görülən yerlərinin fiqurları və yaxud hər yerdən bir şey gətirəm və ev doludur belə şeylərlə. Və hazırda isə əziz tamaşaçılar, zamanı gəldi Abbasın. İcazə versəz, hal-hazırda mənim Instagram rəsmi səhifəmdə, Abbas Bağırov official səhifəmdə 100 min artıq mənim dostum var və Azərbaycanda da kişi müğənnilərin içində yeganə mənəm ki,
dostluğumda o boyda yani abunəçilər, yani istifadəçilər var. 100 min. Artıq 100 min. Bugün 100 min oldu. Mən bütün orada olan dostlarıma mən təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun ki, mənə dəyər verirsiniz, diqqət ayırırsınız. Və hər zaman xoş sözləriniz üçün, bildirdiniz, iradlar üçün, məsləhətləriniz üçün çox sağ olun deyirəm. Və növbədə gələn mahnını mən sizin üçün ifa edirəm. Mahnını səndən də, hamımızdan qabaq mən eşitmişəm. Ey, o vaxt, bəli, bəli, Nizami Rəmzi. Mən qabaq Nizam çıxışdırdım, onlar da elə idi, biraz inciməz məndən. Yəni. Allah rəhmət eləsin, eləsin, ruhu şad olsun, amma çox da o vaxt Simuzər, Aycan Gəlbəri. Ona görə də biraz yaxındır mənə ki, mənim böyük nəvəmin adı Simuzərdə, ona görə ay, mənə maşallah, daha yaxındır. Daha yaxındır mənim mahnım. Təsəvvür edin, bayaqdan güldən çiçəkdən danışırsan. Deməli, mahnıda da güldən çiçəkdən söhbət getdi. Tamam. Və orada bir rəqs oldu Ənvər Sadıqov gözəl orada, bir rəqs ifadə. Onları bildim. Toz və çiçək filmindən. Mən orada hind variantları bəli. Vardı. O da hiss olundu. Toz və çiçək bəli. Filmindən özdə müsəlmani. Bəli, bəli.
O ortada ifa olunan rəqsin adı Müsəlmanı deyil. Niyə üçün? Çünki o kinoda mən süjet uzunçuluğu da olmasın. Belə bir süjet var ki, orada uşaq deyəsən Müsəlman balası olur və heç kim onu gizlədirlər ki, olmaz yəni hindlilər üçün. O kişi, yaşlı kişi onu götürür və saxlayır ki, meşəyə atılmış uşaq. Bəli, yadıma gəlir. Ona görə də orada o kişi olmaqdır. İlan vurucuydu o uşağa. Bəli, bəli, yadıma gəlir. O xudavəndə Allah o dövrdə nə qədər Allah rəhmət eləsin Nizami Rəmziyə, yəni böyük sənətkarımız olub. Dillər əzbəri idi o mahnılar. Onun kimi də bir silsilə mahnılar var idi ki, sözlərlə bir yerdə yazılmışdı. O dövrdə bilmirəm yadınıza gələr, cırtdanlar var idi belə yük maşınları kimi. Arxası kinoteatr idi. Həyətlərə gəlirdilər, bir neçə gün saxlayırdılar. Orada kinolara baxırdıq. Nə qədər deyirəm ki, o xoş təəssüratlar götürürdü o filmlərdən. Və filmin də adı Toz və Çiçəkdi. Görürsünüz, yəni filmlərdən danışmışkən əziz tamaşaçılar, elə biz bu dəqiqə biraz belə deyək də, verilişimizin biraz mən qəmli notlar demək istəmirəm. Verilişimiz biraz belə romantik, biraz belə deyək də, nostalji notlara biraz kökləmək istəyirəm, amma biraz mən burada qəm-kədər qatmaq niyyətim qətiyyən yoxdur. Əziz tamaşaçılar, anonslardan da özünüz gördünüz. Mənim bir zamanlar uşaq vaxtı seyr etdiyim bir film var idi. Azərbaycan filmin ən deyərdim mükəmməl filmlərindən biri. Həmin filmdə, belə deyərdim də, o aktrisa çox danışmır, susur. Elə sustuğuna görə deyirlər, sən niyə susursan? Və həmin aktrisanın elə həmin filmdə tərəf müqabili də, əgər adı yadındadır, Xəyal, Axundzadə, bəli. Yəni, həyat yoldaşı idi həmin filmdə, ondan sonra filmdə deyəsən, ailə qurdular, deyəmi? Və əziz tamaşaçılar, Rəna xanıma buradan səslənirəm, yəqin ki, bizi seyr edir, ya etmirsə, Rəna xanım, sizin sənətiniz, yəni bir neçə filmdə oynadınız, ondan sonra Cazibə Qüvvəsi adlı bir filmdə də Rəna xanım ifa edibdir, yəni o rolə çəkilibdir. Rəna xanım, əgər siz yəqin bəlkə də haradasınız, sənətdən uzaqdasınız, amma inanın, o filmlər hər zaman nümayiş olunanda Azərbaycan tamaşaçısı sevə-sevə sizi yad edir və bəlkə də indi, yəni özünüz belə düşünürsə, yaddan çıxmışsınız, yox. Əgər siz o film seyr olunursa, baxılırsa, demək siz elə bax orada yaratdığınız o obrazla hər zaman qəlblərdəsiniz. Biz ondan sonra komandası sizi, Rəna xanım, həftənin cümə günü burada bu studiyada gözləyirik. Və çox istəyərdim sizinlə görüşüm. Sizə bir sıra suallarım olacaq. Sevə-sevə sizi bir daha bu studiyada görmək istəyirəm. Əziz, hörmətli Rəna xanım Səlimova. O bir-iki rollara çəkilməyiniz bu demək deyil, mütləq deyil. Aktrisa var, neçə-neçə rollara çəkilir. Onlardan biri yadda qalmır. Amma siz o çəkildiyiniz rolla, inanın filmlə, beləcə bugün məni susmağa vadar etməz. Əksinə bir çox insanın o susqunluğunuz böyük bir obrazdır. Və indi isə gəlin elə o sujeti, gəlin bərabər seyr edək. Mən aktrisa Rəna Səlimova. Eş kimi atası, anası bıraxmırdı kinoya, 62-ci ildi. Mənim atam, anam eşinə demədi, ona görə mənim anam belə şeylərə çox savrımiyyəndə baxırdı. Rasim Ocaq məni görən kimi dedim, so, eş kəsi çəkmirik, tapdıq. Akarızsa bu cazibə qüvvəsi sportdandır. Kinoda çəkildi. Belə aktorlar Xəyal Xaxunzadəni götürdülər kinoya. Şövkət Əlifbərov öləndə Xəyal da orada çay verirdi. Deyirlər, qızların heç biri onunla ayaqlaşa bilmir, Teymur. Qızla da siz yiyin. Starta. Rejissor görəndə onu orada, Seyid Beyli. Sən gəl yenə probaya. Mən səni istəyəm çəkməyə kinoya. Onda kinoya kosmonavt kimi baxırdılar. Tək-tək cəmaat çəkilirdi kinoya. Ssenari adı magistral idi. Sonra onu çördülər, edələr. Sən nəyə susursan? Bura bax, bu yoldaş elə bilir, mən müştəri daşıyıram maşında. Bunun üstündə zibilə düşərəm, anladın? Ya bu dəqiqə mənim adımı deyəcəksən, ya da piyada evə qayıdacaqsən. Rəsim Ocağı çəkdi kinoyu qutarandan sonra dənizdə. Gəlib görüb ki, bıraqdır. Bir dənə dubl, təzədən. Bula gedib də noyabrda, gənə təzədən o qısoku çəkiblər.
Rəna xanım, biraz qaytardınız məni o 60-cı, 50-ci illərə. Çox təşəkkür edirəm sizə və sizi həftənin cümə günü sizi burada studiyamızda gözləyirik. Və burada mənim təşəkkürlərim olacaq, əlbət ki, Ləzzət Şirniyyat evinə bizi ləzzətli, dadlı, yəni şirin tortlarla bizi təmin edirlər. Sağ olsunlar. Telefon nömrələri 050-537-1107. Edelweiss Gül Salonu təşəkkür edirəm. Və uşaqlar, mən sizə təşəkkür etmək istəyirəm. Victoria ansambluna, başda Vüsal Ramizoğlu olmaq şərtilə. Və mən sizinlə bugünlük vidalaşıram. Sabah yenə bərabərimiz saat 10-da, 10-dan sonra olacaq. Sizə təşəkkür edirəm. Abbas, sənə təşəkkür edirəm. Suğra xanım, özəl olaraq sizə xüsusi öpücüklərimi göndərirəm. Əlləriniz var olsa gözəlliyiniz heç əskik olmasın. Ceyhun, arzu edirəm o biseplar heç vaxt səndən əskik olmasın. Ənvər, sənə təşəkkürümü və ən sonunda Ənvərin bir melodiyası ilə beləcə bugünlük nə oxuyur? Ay, Köhnə Bakı hazırda səslənir. Bugünlük beləcə vidalaşırıq. Sabah yenə saat 10-dan sonra da görüşürük.